Gələn ildən bir çox yeni ağac və bitki növləri də subsidiya mexanizminə cəlb ediləcək. Eləcə də fermerlərin təklifləri nəzərə alınaraq, əkin növünə görə bu vaxt edək subsidiya mexanizminə cəlb edilməyən rayonların da sırası genişləndirilib. Bununla bağlı Aqrar Subsidiya Şurası yeni qərar qəbul edib. Bu intensiv bağlara görə, salınacaq bağlara görə bir dəfəlik əkin subsidiyasının verilməsidir. Bu həmin bağların, intensiv bağların salınmasını stimullaşdırmaq məqsədi ilə qəbul olunan qərardır. Qərara əsasən 2021-ci ildən salınacaq limon bağlarına görə hər hektara 11 min manat subsidiya verilməsi nəzərdə tutulur. Eyni zamanda portağal və narıncı bağlarına görə hər hektara 9 min manat, deqradasiya uğramış bonitet balı aşağı olan torpaq sahələrində salınan nar bağlarına görə hər hektara 5 min manat, zeytun bağlarına görə 4 min 900 manat bir dəfəlik əkin subsidiyasının verilməsi nəzərdə tutulur.